Hələ rəmzi bir xarakter daşıyan bugünkü sərgiyənin haqqında bir neçə kəlmə söz demək istəyirəm. Bilirsiniz ki, bu layihə artıq Rəssamlar İttifaqı tərəfindən keçirilən silsilə proqramın məntiqi davamıdır. Artıq 5-ci reinkarnasiya adlandırılan bu sərgi Xalça Müzeyində, Özədən Müzeyində, İçəri Şəhərdə, Tarix Müzeyində və ilklə tarix elə gətirmişdir ki, insanlar bir-biri ilə müziyyətdə rəsm vasitəsilə bir-birindən ixtar edildi. Yəni, danışmalar rəsmlə gedildi və piktoqramalar. Qoxuşdan həmin o piktoqramaların demək olar ki, davamlıdır və orada da çox bənzər əsərlər var.